İzləyicilər, hər vaxtınız xeyir olsun. Kürsülü, Qoşadaş, Kubsalı, əla təmirli Xırdalan şəhəri 7 nömrəli məktəbə yaxın bir məsafədə əla bir qiymətə həyət ev çəkib sizə təqdim edirik. Evimiz köhnə tikilidir, təzədən təmir olunubdur. Kürsüsü görürsüz qaydasında, dörd bir tərəfi qoşadaşdır. Belə xudmani bir həyəti var. İsitmə sistemi, kombidi, kombin aparatı, radiatorları, mətbəx mebeli yığılıbdır. Qiymət çox münasib bir qiymətdir. Gəl, həyətdə qalma, gəl evə. Deməli, daxil olduqda burada sağ tərəfdə qonaq otağıdır. Qiymət bir daha qeyd edirəm, çox münasib bir qiymətdir. 3 otaq, kupçalı və qeyd edim ki, tam paket kupçadır. İpotekaya yararlı bir evdir. Gəl, burada 2 dənə ayrı-ayrı yataq otaqları. Burada bizim sanuzelimiz. Dəyərli izləyicilər, bu evin satış qiyməti 72 min manatdır. Real alıcıya evə baxandan sonra endirim olunacaq. Torpağın və evin kupçası var. Müəyyən əşyalar var. Bu əşyalar qalacaq. Wi-Fi qədər çəkilib hazır. Kürsülü, kupçalı, qoşadaş, paket kupça 72 min manat. Real alıcıya evə baxandan sonra endirim olacaq. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.